Salam. Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir Şəhər Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin nəzəriyyə müəllimi Zülfiyə İsmailova. Bugünkü dərsimiz 4-cü sinif şagirdləri üçün salfici dərsidir. Bugün mən 4-cü sinif şagirdlərimə xasiyyətli intervallar dərsini majorda, major qammasında bəhs edəcəm. Minor qammasının isə gələn dərslərimizdə bəhs edəcəm. Xasiyyətli intervallar nədir? Xasiyyətli intervallar natural majorun 6-cı pilləsinin bəmləşməsi və natural minorun 7-ci pilləsinin zilləşməsindən əmələ gələn artırılmış və əksilmiş intervallara xasiyyətli intervallar deyilir. Xasiyyətli intervallar bunlardır. Artırılmış sekunda, əksilmiş septima, artırılmış kvinta və əksidilmiş kvarta. Artırılmış sekunda harmonik növlü majorun 6-cı pilləsindən qurulur. Əksilmiş septima isə harmonik növlü majorun 7-ci pilləsindən qurulur. Artırılmış kvinta harmonik növlü majorun 6-cı pilləsindən qurulur və əksilmiş kvarta harmonik növlü majorun 3-cü pilləsindən qurulur. İndi isə lövhədə yazaq və sizə izah edim. Aşağıda yazmışam. Artırılmış sekunda pillələrini yazmışam. 6-cı pillədən qurulur. Əksilmiş septima 7-ci pillədən qurulur. Artırılmış kvinta 6-cı pillədən, əksilmiş kvarta isə 3-cü pillədən qurulur. La majordan nümunə götürsək, la major qammasının bildiyimiz kimi 3 işarəsi, fa diz işarəsi, do diz və sol diz işarələri var. 3 işarəli dizli qammadır. Və la major qammasından biz 6 pillə saysaq, fa dizin üzərinə düşür. Fa dizin biz 6-cı pilləsini bəmləşdirdiyimiz üçün fa diyez olur, fa bikar. Fa bikar, sol diyez. Artırılmış sekunda. Sekunda özü bir tondur, artırılanda bir ton yarıma bərabərdir. Əksilmiş septima isə sol diyez, fa bikar səslərinə düşür. Və əksilmiş septima. Septima 5 tondur, əksildən də 4 ton yarıma bərabərdir. Artırılmış kvinta isə 4 tona bərabərdir. 6-cı pillədən qurulur və yenə la majorda saysaq fa diyezin üzərinə düşür və fa bikar olur. Fa bikar 5 pillə sayırıq do diyezin üzərinə düşür. Fa bikar do diyez artırılmış kvinta edir. Əksilmiş kvarta isə 2 tona bərabərdir. Kvarta 2 ton yarımdır xalis kvarta, əksildən də 2 tona bərabərdir. Və do diyez fabikar səslərinə düşür. Aşağıda qeyd etmişəm intervallarını, pillələrini və həcmlərini qeyd etmişəm. Və burada lövhədə yazdığımızı indi səsləndirək. La majorda bildiyimiz kimi 3 işarə var. Fa diyez, do diyez, sol diyez işarəsi. La majorun 6-cı pilləsi fa diyezin üzərinə düşdüyü üçün olur. Fabikar, fabikar, sol diyez, artırmış sekunda, sol diyez, fabikar, əksilmiş septima, sonra artırmış kvinta yenə la majordan düşür, 6 pillə sayanda fa diyez bəmləşdiyi üçün fabikar olur. Fabikar, do diyez, artırmış kvinta, do diyez, fabikar isə əksilmiş kvarta intervalı əmələ gəlir. Bizim bugünkü dərsimiz bu qədər. Mən sizə la majorda nümunə çəkdim. Evdə isə siz mi majorda, si major qammalarında xasiyyətli intervalları qurub, yazıb və fortepianoda çalırsınız. Uşaqlar, dərsimiz bu qədər. Sağ olun.